Sakin həyətyanı sahəsini genişləndirmək məqsədindən yolun bir hissəsini zəbt edərək hasarlayıb, nəticədə qonşuların gediş-gəlişinin qarşısı alınıb. Əməkdaşlarımız mövzunu yerində araşdırıb, qonşuları üz-üzə qoyan hasar söküləcəkmi? Olduğumuz ərazi Masazır qəsəbəsi Akim Abbasov 75 ünvanıdır. Belə ki, sakin tərəfindən yolun müəyyən hissəsi hasarlanıb. Bu isə burada yaşayan qonşuların narazılığına səbəb olur. Yolumuz bağlıdır. Gecə işdən çıxıram şəxsən, mənim maşın vurmuşdu burada. Yəni, yolun qırağı yoxdur ki, biz yol qırağı ilə gedək. Özünüz görsün, nə məsafəmiz var burada. Buradan bir dünya uşaq məktəbə gedir, gəlir. Bu boyda KAMAZ da burada yolun yarısını bağlayıb. Neçə gündə tikilib bu? Bir günə. Bir günə tikilib. Bəli, bir günə. Bir gün yox idim. Bir gün getdim, sər gəldim, gördüm, hasar var. Məsələ ilə bağlı ərazini hasarlayan sakinin qapısını döysək də açan olmadı. Abşeron rayon icra hakimiyyətinin memarlıq tikinti şöbəsinin müdiri Kənan Babayev isə bildirdi ki, Səbri Cabbarov tərəfindən bir həftə öncə qanunsu olaraq hasarlama işləri aparıldığı ilə bağlı şikayət daxil olub. Tərəfimizdən qeyri-qanunlu tikintiləri həmən dəqiqə saxlanılaraq, aktlaşdırılaraq vətəndaşa yazılı və şifahi xəbərdarlıq edilmişdi və bu barədə hüquq mühafizə orqanlarına və aidiyyəti üzrə İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələ Xidmətinə, Şəhər Salma Arxitektura Komitəsinə pozuntular barədə məlumat göndərilmişdi. Kənan Babayev həmçinin bildirdi ki, aidiyyəti qurumlar tərəfindən qərar verildikdən sonra hasar söküləcək. İlşad Bayramoğlu, Farid Cəlilov, Nemət İskəndər, ATV Xəbər.